Qalanüz xəbər portalının verdiyi məlumata görə, Mərkəzi Seçki Komissiyası bu gün keçirilən bələdiyyə seçkiləri ilə bağlı səsvermə prosesində saat 17:00 olan seçici fəallığını açıqlayıb. Qalanüz xəbər portalının məlumatına görə, MSK Katibliyinin informasiya mərkəzinin müdiri Fərid Orucov bildirib ki, saat 17:00-a qədər respublika üzrə 1.520.133 nəfər səs verib və seçici fəallığı 30,57% olub. Qeyd edək ki, bələdiyyə seçkilərində səsvermə prosesinə bugün saat 08:00-dan start verilib. Seçkilər saat 19:00-da başa çatacaq. Bildiyiniz kimi, bugün Azərbaycan Respublikası bələdiyyə seçkiləri günüdür, 23 dekabr. Bugün seçkilər qayda ilə saat 8 tamamda başlayıb, hələ ki gedir, inşallah 7 tamamda bitəcək. Hələ ki yaxşı keçir, sakitçilikdə hər şey qaydasındadır, insanların da mütəmadi gəlişi görürsüz qaydasındadır. Heç bir, əgər qayda pozuntusu varsa, müşahidəçilərimiz var, onlar özləri hər şeyi müşahidə edirlər. Bizim qayda pozuntusu şəxsən mənim nəzərimcə yoxdur, heç bir şey də ola bilməz. Yəni, elə bir şey olmur, olmayıb. Zeynalov Rəngiz, Nəsim 2-ci, 22 sayılı, 14 sayılı məntəqə seçki komissiyasının sədri. 3 sayılı, 22 sayılı Nəsimi 2-ci seçki dairəsinin 3 sayılı məntəqəsi. Yəni, indi seçkiləri bugün başlamış, saat 8-də açmışıq, normal açmışıq. Aktivlik də var. Yəni, belədir ki, tam seçki, tam şəffaf, tam qaydasında, yəni, əmək seçki məcəlləsində hansı tələblər qoyulub, biz də o tələblərlə işləyirik. Hər hansı bir qayda pozuntusu olmayıb ki? Nə qədər heç bir qayda pozuntusu olmayıb, hər şey öz qaydasındadır. Yəni, davam edir, axşam 7-də nəticəni görəcək. Salim Nəsim, 2-ci seçki dairəsinin 2 salim məntəqəsinin sədri, Tərlalə Bələgözü var. Tərlalə. Seçki necə keçirilir? Normal, aktivlik var. Əsas odur ki, sessizlərdə sessiz mədəniyyət formalaşıb, əvvəlkilərə baxanda hiss olunur ki, nəsə yenilik, inkişaf gedir. Bu da normal səliqəli şəkildə sakit, heç bir problem olmadan şəffaf keçir. Səhər tezlərindən başlayıb da, deyəsən. Aha. Deməli, səhər tezlərindən neçə nəfər gəlib indiyə kimi? Haradasa 200-ə 5-6 nəfər qalıb, 195-180 bu arada buletinimiz var. Yox, yox, yox. Səhv yaxınlaşanlar olub, amma onu da istiqamətləndirmişik, hansı məntəqədə səs verməlidir, oraya gedibdilər. Belə. Buyurun. Şahbazova Gülər, Asif qızı, 6 sayılı məntəqənin sədri. Gülər xanım, seçkilər necə keçir? Yəni, saat neçədə başlayıb? Qayda pozuntusu varmı? Hər hansı bir narahatçılıq varmı? Saat 8-dən başlayıb. Qayda pozuntusu yoxdur. Seçicilər gördüyünüz kimi hamısı gəlir, iştirak edir. İndi tanıdıqlarına, bildiklərinə səs verirlər. Heç bir qayda pozuntusu yoxdur. Hər şey qaydasındadır. 8-də başlayıb, 7-də bitəcək. Orada qeyd eləmişik. Qardaşı 6 müşahidəçi var. 6-7 sonra da başqaları gəlib gediblər. Yəni, bəzi müşahidəçilər, indi jurnalistlər gəlib məlumat toplayıb gediblər. 22 sayılı Nəsim 2-ci seçki dairəsinin 28 sayılı məntəqəsini sədri. Seçkilər saat neçədə başlayıb, necə keçir, şəffaflıq qorunurmu? Ümumiyyətlə, hər hansı bir qanunsuzluq, qayda pozuntusu varmı? Xanım, seçkilər saat 7-dən başlayıbdır. Bizdən Azərbaycan himnindən açmışıq, hər şey qaydasında seçki qanunlarına rəayət olunaraq seçki qutuları bağlanıb. Hal-hazırda bu sahada kim, saat 12-ə kimi hesab olmuş, 182 seçici iştirak edibdir. Hər şey qaydasındadır, yəni müşahidəçilər oturublar, müşahidəçilərin gözü qarşısında bir işlər bağlamışıq. Sizlər də gəlib ki, normaldır. Buyurun.